Jalal Huseynbayli, Xəzər Universiteti 4-cü il tələbəsiyəm. Mən tanıyan insanlar həyatımın müxtəlif maraqlarla üzərində qurulduğunu bilirlər. Yəni, bu öz ixtisasımla bağlıdır, filmlərdir və bunlardan bir də oyunlardır. Əgər sizin də əgər oyunla maraqlanırsınızsa və ətrafınızda oyun sevməyən, oyunla yaxından uzaqdan əlaqəsi olmayan ailə nümayəndəniz, dostlarınız, müəllimləriniz varsa, nə edirsən sualına oyun oynayıram cavabı verəndə alacağınız reaksiya standart və tipikdir. Uşaq reaksiya, uşaq hobilərin olduğunu bilmirdim. Yəni, boş-boş işlərinə məşğul olursan, sanki özləri avista vaxtlarında atom parçalayırlar. Bugünlər mən sizə əslində oyun sənayesi və video oyunlar nə deməkdir, onunla bağlı məlumat vermək istəyirəm. Çünki həqiqətən də bu sənayə bugün dünyada çox başqa bir səviyyədir və lakin buna olan reaksiya, buna olan yanaşma sadəcə bizdə dəyişməyib. İnsanlar tarixə baxdığımız zaman, insanlar qida təhlükəsini təmin etdikdən sonra ikinci axtardıqları şey qala biləcəkləri yerdir, yəni mağara tapmağa çalışırlar. Bu ikincidən sonra isə necə əylənə bilərəm, yəni vaxtımı necə keçirə bilərəm sualı idi. Üstündən bəlkə min illər keçib və heç vaxt bu ardıcılıq dəyişmir. Və günümüzdə hər şey virtuallaşmağa başlayıb. Artıq hər hansısa bir səfərə gedəndə necə harda qalacağımızdan bağlı sual yoxdur. Onlayn şəkildə nəyi necə harda qalacağımızı tapa bilirik və ya qida lazım olanda onlayn şəkildə sifariş edə bilirik. Və bu gün artıq əyləncə sənayesində virtuallaşmağa başladı. Mən bilirəm ki, yaşı bizdən biraz yuxarı olan bizdən əvvəlki nəsillər heç vaxt virtuallaşmanın, digitallaşmanın yaxşı bir şey olduğunu düşünmürlər. Bunun da bir səbəbi var və buna da çıxışımın müəyyən bir yerinə toxunacağam. Bu gördüyünüz gibi Misir əhramlarından qalan bir əsl sənət əsərdir və burada da oyunların insanların həyatında necə bir önəmə sahib olduğunu görə bilirik. Video oyunlarının ortaya çıxması tamamilə təsadüf nəticəsində ortaya çıxmaq bir şeydir. Bu gördüyünüz ilk video oyundur və oynanılması üçün hər hansısa bir kompüterə və yaxud da digital bir şey ehtiyac yoxdur. Osiloskopda oynanan oyun idi və tamamilə təsadüf nəticəsində yaranıb. Bir fizik, William Higginbotham sadəcə bir daha böyük bir osiloskop düzəltmək fikrində idi. Proses zamanı ekranda bir şüanın hərəkət etdiyini gördü və bu tamamilə ondan bağımsız bir şeydir. Dedi ki, əgər bu hərəkət edirsə, mən bunun hərəkətini manuallaşdırıram, özüm idarə edirəm və beləliklə bu tenis oxşamağa başladı. Və Tennis for Two adlı ilk video oyunun əsası qoymuş oldu. Daha sonra mənim özüm oyunlarla tanışdığım haradasa 4 və 5 yaşma təsadüf edir. Bu atamla bağlıdır. Atam evə kitaba kompüter alanda bilmirdim oyun olmaq mümkün deyə yox. Çünki atam həmişə işlə bağlı məsələlərini görürdü. Bir müddətdən sonra atam oynanmağa başladı kompüterdə və bunun necə olduğunu həqiqətən anlaya bilmirdim. Yəni, 30 yaşına gələrsən və hələ də oyun oynayarsan, çünki mən 4 yaşım var idi. Sonra bir şey öyrəndim ki, ata kompüter alan vaxtda soruşublar ki, siz bunu nə üçün istəyirsiniz? Deyib, bu yaşıma gəlmişim, nə üçün istəyə bilərəm, ancaq iş üçün. Bunu da yəni, sağ olsunlar, kompüter verən insanlar biraz anlayışlı olublar və minimal da olsa bunun üçün oyun düzənəyini dəstəkləyən detallar əlavə ediblər. Təxminən kompüter alana bir il keçməmişdi ki, atam başladı da oyun oynamağa. Hətta yadıma gəlir, 4-5 yaşımda atamla gedib ilk oyunumuzu almışdıq. Bunu bu günə qədər də oynayıram, çünki məndə olan yeri çox fərqlidir. Oyunlarla olan yaxınlığım təxminən 2-3 il arasında kəsilməli oldu. Bu, abituriyenti dövrümə düşürdü ki, universitetə hazırlaşırdım. 2 ildən sonra artıq mən tənzən oyunlara qayıtmaq istəyəndə gördüm ki, mən qoyduğum heç nə yerində deyil. Çünki o da hər şey dəyişmişdi. 2015-ci ildə dostum Rəşad Əfəndiyevlə belə bir qərar aldıq ki, biz media şirkəti quraq, layihəsi quraq və bununla həqiqətən də oyun sənayesində nə baş verirsə, bunu Azərbaycan çatdıra bilək. Və Game Infected Network adlı bu layihə qurduq. Təbii ki, dəstək olmadığına görə bu sadəcə 2 il yaşaya bildi. Amma 2 il ərzində əslində oyun sənayesi nədir və cəmiyyətə nə kim tövbə verir, bunları araşdıra bildi. Və bu gün də onunla bağlı müəyyən nüansa toxunacağam. Video oyunlar sadəcə əyləncə vasitəsi deyil. Video oyunlar bu günlərin bir incəsənət nümunəsidir. Əminəm ki, hər biriniz tablolar izləyirsiniz, musiqi dinləyirsiniz və ya hər hansı bir əsərlər oxuyursunuz, filmlər izləyirsiniz. Hər birinizin inkişaf etmiş bir zövqünüz var. Və bu zövqün formalaşmasında sizə müxtəlif amillər təsir edib hər zaman. Və bu günlərin hər şeyin digitallaşdığı dövrdə gənc nəslin incəsənət zövqün formalaşmasında ən effektiv növ oyunlardır. Çünki siz oyun oynadığınız zaman qulağınızda daima yüzlərlə musiqi var.
Oyun səhnələri yüzlərlə topladan ibarətdir, rəsm səhnələrindən ibarətdir. Və bir oyun arxasında uzun və xüsusilə yazılmış bir ssenari var. Hansı ki, bu roman ssenarilərinə bərabərdir. Siz sadəcə romanı kitabdan oxuyursunuz, amma oyunlarda romanın baş qəhrəmanı olaraq hər şeyi idarə etməyə iqtidarına maliksiniz. Ona görə də Finlandiyada bağça dövründən uşaqların oynaya biləcəyi oyunlar var. Yəni hər bir oyun istəsə olanda bu hansı yaş kateqoriyasına aiddir? Bununla bağlı xüsusi bir yazı olur. Və Finlandiya təhsil sisteminin ən gözəl nüanslarından biri uşaqlar bağça dövründən hər zaman oyunlarla tanış olurlar. Bu müxtəlif oyunlardır. Artıq Grammy mükafatı haqqında yəqin ki hamımızın məlumatı var. Grammy mükafatı musiqi dünyasının Oscar sahibi bir şeydir. 2011-ci ildə olan Grammy mükafatını alan şəxs Christopher Tindir. Bu insan sadəcə bir onun soundtrackini bəstədiyi musiqi ilə ilin ən yaxşı musiqisi mükafatını ala bilib. Bu da həqiqətən də musiqi oyunların sadəcə əyləncə vasitəsi həm də incəsənət nümunəsi olduğunu göstərən amillərdən biridir. Video oyunlar təhsil üçün ən effektiv alternativ vasitədir. Bayaq dedim ki, hər şey dijitallaşıb. Yəni, bu günlər mən əgər siz Google-a geçsəniz və yazsa ki, video oyunun zərərləri, bununla bağlı ən qədər məlumat ala bilərsiniz. Ən qədər, çünki əksi yoxdur, çünki oxuculara, əslində valideynlərə maraqlı deyil ki, o video oyunlar övladlarına nə kimi fayda verə bilər. Çünki ilk düşündükləri şey, mənim övladım video oyun oynayırsa, kompüter qarşısındasa, bu 100% burada nəsə bir zərərli bir şey götürəcək. Amma belə deyil. 2018-ci ildə, 2000-ci illərdə siz doğulmuş bu uşağın əlindən ekranları və texnologiyanı alsaz, bu daş dövründə doğulmuş uşağın əlindən daşı almağa bərabər bir şeydir. Bunun gördüyü budur və həmişə yəqin ki, eşitdiyiniz bir nüans var da, indiki uşaqlar daha çox şey bilir bizdən. Bu bizə də aiddir və yeni, daha az yaxşı uşaqlar görürük ki, bunlar daha çox şey bilirlər bizim o yaşda olduğumuz dövrə nisbətən. Bu heç anormal bir şeydir, bu tendensiyadır. Uşaqlar dünyaya gəldikləri zaman, doğulduqları zamanın hər şeyini bizdən daha yaxşı götürə bilirlər. Bu texnologiya aiddir. Yəni, əgər sizin bir övladınız texnologiya ilə yaxındırsa, bu onun mənfisi deyil. Bu sadəcə doğulduğu zamanə ilə iç-içə olduğunu göstərir. Niyə bu qədər bəs qınıyırlar? Bu, insanlığa xas olan bu xüsusiyyətdir. Misal verə bilərim Platondan. Platon yazırdı ki, teatr və musiqi qadağan olunmalıdır. Niyə? Çünki gənclərin inkişafına zərəri var. Teatr və musiqi. Eşidəndə həqiqətən də bu günlərə bizə qəribə gəlir ki, teatr və musiqi necə qadağan oluna bilər. Və yaxud da çap maşını icad edən onu deyirdilər ki, çap maşınları gənclərin tənbəlliyi öyrədir. Və onlar çap maşınlarına görə heç vaxt əvvəl kimi yaza bilməyəcəklər, əvvəl kimi savadlı ola bilməyəcəklər. Üstündən 100 illər keçir və biz görürük ki, həqiqətən bu belə deyil. Texnologiya hər zaman mövcud nəsli qorxudub. Ona görə də onun gətirdiyi yeniliklər əllərin təsirini həmişə itiblər. Video oyunlar təhsildə sizə nə qatır? Video oyunlar təhsildə uşaqlara sorğulama bacarığı qatır. Uşaqlar hərəkət etdiyi zaman risk ala bilirlər oyunlarda və hər şey onların qərarından asılıdır. Yəni, etiraf edək ki, bizim cəmiyyətdə bir şey var. Sən 25-30 yaşlarına gəlirsən, valideynin bir sözü var. Sən mənim üçün hələ də uşaqsan. Uşaqam, amma mənim də bir həyatım var və mən bu həyatı dərk etmə məcburiyyətindəyəm. Video oyunlar bunu yaşadı. Çünki siz orada məsuliyyət altındasınız. Öz qərarlarınızı özünüz verirsiniz. Və qərarını səhv etdiyiniz zaman bu səhvdən altını siz çəkməli olacaqsınız. Bu bir neçə nümunə verə bilərəm. Ən yaxşı nümunə Finlandiya təhsil sistemi var, Cənubi Koreya təhsil sistemi var, Şimali Koreyada yoxdur. Amma Cənubi də var. Dedim, məsələn, sorğulama qabiliyyətidir və dünya görüşü məsələsidir. Sizə bir oyun nümunəsi verəcəm. Hansı oyun ki, 1986-cı ildə yaradılıb, 12 yaşlı uşaq tərəfindən. Bu oyunun yaratmasında onun iki şeydən ilhamlandığını deyilirdi, özü deyirdi. Yəni, deyil ki, bir, Tetris oyunundan, məşhur Tetris oyunudur. İki, kosmosdan. Mən sizə bu oyunu göstərim əvvəzə. Blaster 1984. Çox sadə qrafik bir oyundur. Bir 12 yaşlı uşaq tərəfindən dizayn edildiyini düşünün bu oyunun. Siz bir də təsəvvür edin ki, bu uşağın valideynlər deyir ki, texnologiya uzaqdır, get oxu, hüquqşünas ol, həkim ol. Yəni, çünki o dövr üçün bilinən sahələr bunlar idi. Texnologiya uzaqdır. Siz təsəvvür edə bilirsiniz, biz bugün nədən məhrum ola bilərdik? Ümumiyyətlə, ilk əvvəl deyim, bu oyun kimindir? Bu oyun Elon Musk'ın ilk işidir. Elon Musk kosmosla bağlı, texnologiyanın var, ilk işini 12 yaşında bu oyunu dizayn etməklə yaradıb. Və deyirdi ki, əgər mən o oyunu dizayn edəndə və 500 dollara ilk dəfə öz məhsulumu satanda valideynlərim mənə dəstək olmasaydı, bugün mən nə Tesla-da ola bilərdim, nə SpaceX-da. Çünki əgər sizin böyüdüyünüz mühit sizi illa ki bir tərəfə çəkmək istəyirsə, manipulasi etmək istəyirsə, siz nə qədər dözümlü olursunuz olun, bir yerdən sonra artıq yəqin ki, məndən daha yaxşı birlədib gedirlər. O sahəyə yönəlirsiniz. Və
siz öz marağınızın arxasına getdiyiniz zaman ortaya belə mükəmməl şeylər çıxa bilər. Artıq oyun sənayesi bundan əlavə də yeni ölkələr üçün yeni biznes modeldir. Təsəvvür edə bilməzsiniz ki, artıq mən 2 ildən sonra, aradan sonra oyun sənayesində qayıdanda, oyunlarla maraqlananda orada necə bir inkişaf olduğunu görünə şoka düşmüşdüm. Milyonlar və milyardlar söhbət edir. Həqiqətən də dövlətlər buradan milyonlar qazana bilirlər. Ən azı Şimali Koreya. 1997-ci ildə böyük Asiya krizisi olanda Şimali Cənubi Koreyanın həqiqətən də heç bir şey yox idi. Hər şeyini itirmişdi. Adlandı olan son puluna fiber optik naqillər döşməyə başladılar. Bütün ölkə daxilində. Bu fiber optik naqillər gənclərin texnologiyanın daha yaxından maraqlanması şərait yaradırdı. Bu günlərdə Cənubi Koreya texnologiya və oyun sənayesində bir nömrəli dövlətdir və dövlətin bütün gəlirləri buna borcludur. Eyni zamanda gedəm ki, video oyunlar peşəkar idman növüdür. Hatta olimpiya idman növüdür, bunu da rahat deyə bilərəm. Çünki 2022-ci il Asiya oyunlarında və böyük ehtimal 2024-cü il Paris olimpiyadasında video oyunlar olimpiya idman növü olaraq qarşımıza çıxacaq. Sadəcə bir il ərzində video oyunlarda verilən mükafatların, pul mükafatı ümumi məbləği 93 milyon dollardan qat-qat çoxdur. Azərbaycanda da var, yəni 2011-ci ildə Azərbaycan Kiberidman Federasiyası var, bununla bağlı müəyyən layihələri var, amma yetərincə deyil, çünki nə dövlət dəstəyi var, nə cəmiyyət dəstəyi var. Biz hər şeyi əlimizin təsirindən itməyi sevən millətik. Yeni bir texnologiya varsa, əlin təsirindən it, dədə-baba qaydamız var. Biz heç vaxt maşın sənayesində, texnologi sənayesində bir Yaponiya və ya bir Almanya ola bilməyəcək. Bu gec zarda. Çünki biz o vaxtda əlimizin təsirindən şey etmişdik. Yeni texnologiyada xəbərsiz qalmışdıq. Amma bu günlərimə bu oyun sənayesi yeni inkişaf edir. Və Azərbaycanda həqiqətən də bunu bazaracaq, buna həvəs olan gənclər var. Amma bu heç kimin vezinə deyil. Heç kim də bunu görmək istəmir. Bu günləmə ahli məktəblərə baxdığınız zaman oyun sənayesində oyun ixtisaslaşmasına bağlı heç bir ixtisas yoxdur. Bura oyunsan, mən də yeni peşədir. Burada senaristin yazılması var, burada yeni dizaynlar var, burada motion graphic var, ya ən qədər sənaye var, ən qədər sahə var. Bunları inkişaf etdirsək, həm ölkə olaraq qazanacaq, həm cəmiyyət olaraq. Desəz ki, bu oyunlara Azərbaycanda maraq yoxdur, sizə təkcə bir nümunə göstərə bilərəm. Sadəcə 2017-ci ildə dünya oyun sənayesinin Azərbaycandan qazandığı gəlir 88 milyon ABŞ dollardır. Sadəcə Azərbaycandan. Və bu sadəcə 2016-cı ilin yanvarından, 2017-ci ilin yanvarından, 2017-ci ilin dekabrına qədər olan göstəricidir. Azərbaycanda həqiqətən də bu sənayə inkişafa meyillidir. Amma biz heç vaxt görmürük. Bir şey unuduruq ki, əgər biz nələrisə yeni tendensiyaları uzaqlaşdırırsa, biz özümüzü geri atmış oluruq. Əgər sən nəyisə görmək istəmirsənsə, sənin qoşun heç vaxt gəlib sənin qapını açıb deməyəcək ki, biz inkişaf edirik, sən də bizlə gəl. Çünki siz heç kimin vezinə deyilsiniz, siz sadəcə özünüz üçün münasibət daşıyırsınız. Və əgər siz gələcəkdə Azərbaycanı, öz cəmiyyətinizi irəlidə bir yerdə görmək istəyirsinizsə, ənənədən müəyyən qədər uzaqlaşmaq lazımdır. Düşünün ki, hər şey dəyişməyən tək şey dəyişimin özüdür. Mən oyunlar oynayanda dedim ki, həmişə qınanmışam ki, oyunlardan başqa işin yoxdur. Amma bunları anlamırdılar ki, oyun oynamaq hər zaman mənim daha fərqli düşünməmə səbəb olmuşdu ki, bu mənim oyun oynayan müxtəlif dostlarımın hamısına aiddir. Biz, mən niyə oynarım sevirdim? Çünki məsuliyyət daşıya bilirdim. Mən bayaq dediyim məsələ eynisi orada da var idi. Valideynlər həmişə mənim üçün əziyyət çəkiblər, həmişə mən qayğıma qalıblar, amma bir gənc kimi insan özünün məsuliyyət daşıdığı yerlərdə özünü daha rahat hiss edir. Video oyunlar hər zaman bunu gənclərə təmin edə bilirdi. Bunun ən yaxşı örnəyi ABŞ-dadır. Çünki ABŞ hala bildiyiniz kimi ən çox video oyunlar oynanan bölgədir. Orada psixolog deyirdi ki, həmişə deyirsiniz ki, video oyunlar asosiallaşmağa nədən olur. Video oyunlar hər zaman mənfi təsirləri var. Amma düşünmürsünüz ki, video oyunlar oynadığı zaman gənclər milyonlarla yeni insanlarla tanış olurlar. Milyonlarla yeni strategiyayla tanış olurlar və həyatlarını yenidən formalaşdıra bilirlər. Belə. Bu qədər. Sağ olun.